BMT-nin Təhlükəsizlik Şurası Ukraynada böhranla bağlı bu yaxınlarda 24-cü sesiyasını keçirdi. ABŞ-ın BMT-dəki səfiri Samantha Power'in dediyi kimi, bu sesiyaların hər birində Ukraynada agresiv hərəkətlərə son qoyması üçün Rusiyaya birbaşa birgə mesaj göndərilib, lakin Rusiya bunu dinləmir. Beynəlxalq ictimaiyyətin tələblərini dinləmək və beynəlxalq qaydalara əməl etmək əvəzinə, Rusiya hər dəfə Təhlükəsizlik Şurasına gəlib, həqiqətdən başqa hər şeyi söyləyib. Rusiya manipulasiya edib, məsələni qarışdırıb, yalan söyləyib. Amma biz Rusiyaya dediklərinə görə deyil, hərəkətlərinə görə qiymət verməyi öyrənmişik. Səfir Power deyib ki, Rusiya prezidentinin Ukrayna prezidenti Poroshenko ilə görüşdüyü və qan tökməyə son qoyulmasına ehtiyacdan danışdığı gün Rusiya Silahlı Birləşmələrinin Ukrayna ərazisində Donetskdən cənub-şərqdə PEK vasitəsilə alınmış görüntüləri yayılıb, Luganskda Rus əskərləri saxlanılıb. In response, Russia claimed the soldiers. Buna cavab olaraq Rusiya əskərlərin Ukrayna ərazisinə səhvən düşdüyünü iddia edib. Bu da dünyada ən yaxından müşahidə edilən sərhəd boyu gedən münaqişə dövrü baş verib. Bu arada Rusiya əskərlərinin ailələri Ukraynada döyüşdə həlak olan əzizlərinin dəfn mərasimlərini keçirir, deyə səfir Power bildirib. Amma Rusiya hökuməti hələ də əskərlərin orada olmadığını iddia edir. Onlar Rusiya bu əskərlərin heç vaxt Krımı işğal etmədiyini deyənə qədər Krımda da yox idilər, deyə səfir Power qeyd edib. Onun sözlərinə görə bu son hərəkətlər Rusiyanın fəaliyyətinin əsl mahiyyətini göstərir. Bu isə bilərəkdən başqa bir suveren ölkədə qeyri-qanuni separatçılara dəstək və onlarla bərabər döyüşməkdən ibarətdir. Səfir Samantha Power əlavə edib ki, Birləşmiş Ştatlar və onun tərəfdaşları Rusiyanın münaqişəni qızışdırması deyil, gərginliyi azaltması üçün təzyiqi davam etdirəcək.